Bugün bizim məktəblərimizdə də ilk dərs məhz Xocalı soyqırımını anılmaqla başladı. Qanlı yaddaş tarixin gələcək nəsillərinə ötürülmək üçün, soyqırımı daim yaddaşlarda yaşatmaq üçün bu bizim hər birimizin, elə müəllimlərimizin də borcudur. Elədir. Və təhsil müəssisələrində məktəblərin maarifləndirilməsi məqsədi ilə müxtəlif tədbirlər planı həyata keçirilir. Bakı şəhər üzrə təhsil idarəsinin tədbirlər planına görə ümumi təhsil müəssisələri və uşaq gənclər inkişaf mərkəzlərində ilk dərslər Xocalı soyqırımına həsr edilib. Həmçinin Xocalıya gedən yol mövzusunda mühazirə, toplantı, dəyirmi masa və konfransların keçirilməsi nəzərdə tutulub. Bundan əlavə təhsil müəssisələrində Xocalı faciəsi uşaq yaradıcılığında mövzusunda bədii qiraət gecələri, məktəblilərin esse və inşa yazılarının təqdimatı, əl işlərindən ibarət sərgilər təşkil olunur. Paytaxtın 60 saylı orta məktəbinin müəllimi Yeganə Hüseynova deyir ki, şagirdlərin yaddaşlarına əbədi həkk olunması üçün və onların vətənpərvər ruhda tərbiyəsi baxımından bu tədbirlərin önəmi olduqca böyükdür. Bugün Xocalının anım günüdür. Bizim məktəbdə yürüyüşə də qoşulanlarımız var, Şəhidlər Xiyabanını ziyarət edənlərimiz var. Siniflər arasında divar qəzetinin, ən yaxşı divar qəzeti müsabiqəsinin yarışı da keçirilib, artıq o da var. Ədəbiyyat bədii kompozisiya da keçiriləcəyi, damarında qan axan, insanlığı olan hər bir kəs Xocalı faciəsini öz faciəsi bilməlidir. Xocalı soyqırımı qurbanlarının əziz xatirəsini yad edən şagirdlər xalqımızın başına gətirilən bu dəhşətli hadisəni unutmadıq və unutmarıq deyirlər. Biz hər il Xocalı soyqırımı günündə Xocalıya aid filmlərə baxırıq, Xocalı haqqında məlumatlar oxuyuruq və Xocalı haqqında posterlər hazırlayırıq ki, digər şagirdlər də bu haqda daha çox məlumat ala bilsinlər. Məncə biz Xocalı faciəsini nə unutmamalıyıq, nə də unutmamalıyıq. Biz digər uşaqlara da, özümüzdən balacalara da bunu bildirməyə çalışırıq, öyrətməyə çalışırıq. Ümumiyyətlə, uşaq yaşlarımızdan bu yana hər il Xocalı faciəsini biz yad edirik. Müxtəlif tədbirlər, afişalar, qəzetlərdə yazılar, müəllimlərimizin təbliğatı nəticəsində uşaq yaşlarımızdan biz bu haqda məlumatları öyrənirik və bu bizim borcumuzdur ki, biz bilək öz qan yaddaşımızı. Xocalı soyqırımı Azərbaycan tarixində, xalqımızın yaddaşında dərin iz qoyub. Bu qətliamın unudulmaması və tarixi həqiqətlərin gənc nəsillərə çatdırılması isə hər birimizin vətəndaşlıq borcudur və hər birimiz üzərimizə düşən bu missiyanı layiqincə yerinə yetirməliyik. Bəli, və biz bunu bir də canlı görmək istədik, canlı şahid olmaq istədik. Elə ona görə də bugünkü birbaşa bağlantımızı məhz paytaxt Bakıda orta təhsil müəssisələrindən birində həyata keçirmək istədik. Və bizim əməkdaşımız Maya məktəbdədir hal-hazırda. Maya, sabahın xeyir olsun. Maya, hər vaxtın xeyir. Salam, sabahınız xeyir. Buyur, bu dəhşətli gecədən 27 il ötür artıq. Tarixin həmin günündən uzaqlaşdıqca yaşadılanlar, başımıza gətirilən müsibətlər daha dərin yara açır qəlbimizdə. Yetişən hər yeni nəslin həmin faciəni, həmin soyqırımı tanıması və tanıtması üçün ən azı Xocalı soyqırımı qədər yaşı olan hər kəsin üzərinə düşənlər var. Xüsusilə məktəblilərin vətənə sonsuz məhəbbət, nifrətə böyük, düşmənə böyük nifrət hissi ilə yetişməsində müəllimlərin üzərinə böyük məsuliyyət düşür. Elə buna görə də təqvimin hər il bugünündə bütün ümumi təhsil məktəblərinin ilk dərsi məhz Xocalı soyqırımına həsr olunur. Elə 246 saylı orta məktəbin 3-Y sinifində də ilk dərs məhz Xocalı soyqırımına həsr olunur. İstəyirəm bununla bağlı məktəbin sinif müəlliməsi Yeganə Əsgərova özü bizə məlumat versin. Buyurun. Biz hər il Xocalı soyqırımında həlak olanların, həmçinin 20 yanvar şəhidlərimizin, yəni hadisə günə təsadüf eləyirsə, həlak olanlarımızın xatirəsini bir dəqiqəlik sükutla yad eləyirik. Həmçinin bugün də uşaqlarla onların xatirəsini bir dəqiqəlik sükutla yad eləmişik. Təbii ki, gənc nəslin tərbiyəsini bizə həvalə ediblər və müəllim olaraq bizim də borcumuz onlarda vətənpərvərlik hissini aşılamaqdır, daha da möhkəmləndirməkdir. Təbii ki, ilk öncə ailələrində, valideynləri, məktəbdə müəllimlərin üzərinə düşür bu yük və bizim borcumuzdur, yəni bunu yerinə yetirmək. Təbii ki, onlar anadan olanda bu hadisələr çox-çox əvvəllər olmuşdu. Yəni, onlar hələ demək olar ki, heç dünyaya gəlməmişdilər. Və hal-hazırda olan o hadisəni onlara aşılamaq üçün, yəni biz video roliklərdən istifadə edirik. Dərslərimizdə, yəni həmin mövzuya həsr olmuş mətnləri öyrədirik. Gördüyünüz kimi kompozisiyalar təşkil edirik ki, yəni uşaqlar o hadisəni dərk eləyə bilsinlər, duya bilsinlər. Yəni olan ölən şəhidlərimizin başına gələn müsibətləri, yəni az da olsa
yaşaya bilsinlər və o vətənpərvəli hissi onlarda yaransın və daha da getdikdə güclənsin ki, çünki gələcəyimizin əsgərlərini təbii ki, biz məktəbdə gələcəyimizin əsgərlərini tərbiyə edirik. Yəni bu baxımdan üzərimizə düşən o borcu yerinə yetirməyə çalışırıq. Var olası siz müəllimə ilə sözü uşaqlara verək. Duz bastılar yarana, layla, xoca alım layla, düşdün güllə barana, layla, xoca alım layla. Qamçıladı zaman bizi, sıxdı bu imtihan bizi, silaha dəyişək sözü, reallıq qat xəyalına, layla çalma xoca alım. Sən cəngi çal, sən cəngi çal, sən misli çal, layla çalma xocalma, üsyan elə, bir məlhəm ol, o sinəsi yaralma, layla çalma xocalma. Bizə hansı ad yaraşır, demə ki, fəryad yaraşır, bu xalqa cihad yaraşır, son qoy giley güzarına, layla çalma xocalma. Üzümə qəm pərdə çəkən, tutulmuş günəm xocalı, qorxuram ki, qırıb edib, zülmətə enəm xocalı, göynəyir sinəm xocalı. Günləri günlərə satdı, baş girləyib çox baş qatdı, xumarlanıb yaman yatdı, oyan xalqım, bax alıma, layla çalma xocalma. Yara sarayan hanı, haqdan yarayan hanı, yurdu qoruyan hanı, layla, xocalım layla. İllərlə yatdıq beləcə, son əddə çatdıq beləcə, düşük döyüş yollarına, layla çalma xocalıma, layla çalma xocalıma. Az yaşlılar şehidləri o qədər içdən, o qədər ürəkdən söylədilər ki, təsirləməmək mümkün deyil. Həmin gecə həlak olan bütün həmvətənlərimizə Allahdan rəhmət diləyirik və dərin hüzünlə anırıq. Buyurun, söz sizdədir. Təşəkkürlər, Maya. Bizim gələcəyimiz də o balacalar. Təşəkkür edirik.